Prodüser Tarık Aliyev sosial media hesabındaki paylaşımı ilə diqqət çəkib. Big Az xəbər verir ki, Tolik Instagram hesabında yeni video paylaşıb. Videoda toy məclisində biyabınsı klienta alınıb. Görüntülərdə Aşıq Mübarizlə yer alıb. Belə ki, Aşıq bir kişinin qucağında saz ifa edir. Sosial şəbəkələrdə Mübarizin bu hərəkəti sərt qarşılanaraq onu tənqid ediblər.